Birinci Qarabağ müharibəsində itkin düşmüş hesab olunan İsmayılov Habil Oruc oğlunun meydinin qalıqları Lənkərana gətirilib. O, Beyləqan rayonunun Şəfəq qəsəbəsində yerləşən Peyğəmbər qəbristanlığında naməlum şəhid kimi dəfn edilmişdi. Şəhidin nəşi rayonun Kərgəlan kəndində ailəsinə təhvil verilib və vida mərasimi keçirilib. Vida mərasimində kənd sakinləri, şəhidin ailə üzvləri, qazilər, eləcə də rayon icra hakimiyyətinin, hüquq mühafizə orqanlarının əməkdaşları, ictimaiyyət nümayəndələri iştirak ediblər. 94-cü ildə itkin düşmüşdür. O vaxtdan bəri xəbər yox idi. Allah prezident canı salamat eləsin ki, bu həsrətə son qoyuldu. Şəhidimiz öz vətəninə, öz doğma torpağına, öz evinə qayıdır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Cənazə namazı qılındıqdan sonra şəhidin nəşi kənd qəbristanlığında torpağa tapşırılıb, dualar oxunub. Ateş! Qeyd edək ki, İsmayılov Habil Orucuoğlu 1994-cü il yanvarın 27-sində Xocavəndin Şişqaya yüksəkliyi uğrunda gedən döyüşlərdə itkin düşmüş hesab olunurdu.